Xoş gəldiniz. Xəş bu eyni anda bu təkcə sənin kanalında onda yayınlanır, yoxsa ikimizin də kanalında, paralel Mən də yayınlanır? ona bayaq məhtəl qaldım. Niyə? Çünki sən Aha. açdın, amma Hə. məndən heç kim gəlməmişdi. Hə, hə. Amma indi mən açmışam mənim kanalımdan. Bir də Onda təkcə sənin kanalında o şey yayınlanır yəqin ki bu. Mən bilmirəm. Uşaqlar onu orada xanımgil baxa bilər ki, mən orada canlı yayımda hə, kanalda ay sağ görsənirəm. ol, başqa bir telefonla bir dənə baxsın. Hə, hə, Qızlar baxın görün baxın or görün Gülgünün kanalından canlı yayım kimi görsənir bu. Məsələn çıxan kimi görünür sənin kanalından, amma məndə yox. Hə, Təkcə Xəyalən Vüsalə deyir, deyir ki, kanalındadır. Hə. Mase deyir ki, ancaq mənim kanalımda Hə, bunu görsənir. elə etmək baxarıq Necə görərik eləyək ki, bəs biz onu? hə, necə edək ki, ikimizdə də, ikimizin də Bilmirəm kanalında ki. olsun o Məsələn aktivlik. Instagramda zadda o belə olur. Hə. Elə bil ki, şey, açırsan, dəvət eləyirsən, hər iki kanalda da görünür. Hə, Amma bax mən onu YouTube'da elə istəyirəm. Onu görünmür. Qonaq kimi araşdıraq. gəl Onu ancaq də Hə, dəvət onu eləyə araşdıraq, bilərsən. görək necədir. Təşəkkür edirəm. Çox sağ Çox olun. sağ ol, minnətdaram. Hə, elə edək ki, ikimizdə də, ikimizin kanalı da Hə, aktiv onu görsənsin. deyirəm də, hələ çox şey. Təşəkkür edirəm. Çox yaxşıyam. Siz də yaxşı olun. Rəyləri oxuyuram, amma mən türkcə oxuyuram. Hə, şeydir, Fərid deyir Zoom-da açıb paylaşa bilərsiniz. Zoom-dan Biz necə YouTube-da Zoom-dan necə paylaşmaq paylaşa olur? bilərik? O yəni mütləq onun bir açılmaq yəqin Yox, ki var var ki, bir biz yolu da, bilmirik. indi Biz biz bilmirik. bilmirik. Hə, hə. Onu denəyək üstüm necədir də. Hə, hə. Bir də Ay sağ elə ol. edəndə Hə, deyir ki, hə, sənin kanalında görsənmirdi. görünmür. Hə, tamam, onu gələn dəfə Allah qoysa elə edərik. Gərək gələn dəfə qurdalaya-qurdalaya tapacağıq bir Hə, şeylər. tapacağıq bir şey. Bizə nə var? Bu Əsas qədər odur şeyi başladıq. bu qədər şeyi Gələn dəfə başa də neyniyərəm başlamışıq. mən? Mən Aha. də nəsə yemək zad hazırlayaram, qoyaram, elə özüm boş-boş oturmaram. Yox, Özümü çox şey söhbətdə hiss elədim, Yox, işə əksinə yaramaz. sən yox, əstəğfurullah. Orda əksinə nə Zarafat danışıram bu eləyirəm. qədər? Yo, yo. Hə. Hə, gələn dəfə onu araşdıraq, görək necə Sən olur, sən elə orada şey yayınlayarıq. eləyərsən, nədir o? Sən nəsə elə, mən də Planlı burada yemək şəkildə, plansız eləyərəm. şəkildə yox. Hə, hə, plansız şəkildə yox. Planlı şəkildə qabaqcadan Hə, eləmək olar. hazırlayaram ondan sonra. Maraqlı olar. Tamam. Amma onu elə Tamam. sən İnşallah. demişkən gərək elə eləyək ki, hər iki kanalda da görsənsin. Hə, ikimizin də kanalında olsun. Hə. Çünki aktivlik lazımdır Məsələn, bu gün YouTube-a. mənim üçün bu yaxşı oldu ki, ən azından Hə, mən hə. mən istəyirdim ki, Aktivlik mənim kanalımda kanalında. görsünlər də sənin kanalını. Hə, Yəni, o amma o xüsusi açıdan sən yaxşıdır. orada Sənin kanalında da aktivlik olduğuna bu yaxşıdır ki, neçə illərdən sonra. Amma ortaq ikimizin kanalını necə bir Hə, hə, tapaq hə, hə. görək Yəni necə bir olur. abunə çoxdur Tamam. deyə istər-istəməz bildiriş getdikcə gəlirlər. Hə. Hə, hə. Ona görə. Tamam. Əleykümsalam. Xoş gəldiniz hər Dilbər biriniz. Fəttahov. Burada şey adları oxumaq da yaxşıdır ki, bəzən öz adları ilə olmur, qəribə Bəzən hə, adlarla ay olur, sağ ol. əziyyət Bəziləri də bir çəkir. qəribə adlardır. Məsələn, Fatoşun adı Tony Starkan. Hə, ay sağ ol. Bayaqdan deyirəm o axırda yazanda ki, baba, dedim ay qız bu nəvələrdən biridir. Doğru. Xoş Bax indi gördük. orada yazıb ki, biri qəribə Dilbər ingilis Fəttahov. özü türkcəsinə Hə. bir normal da tərcümə eləmir. Git bil Hə, hə. qəribə-qəribə tərcümə eləyir bu. Kanalın adı? Kanalın adını xeyr, gərək onu sən ora etiketləyərdin. Bilmirəm Reyserin də, deyil. bacı sənə Hə. qurban. Etiket. Leyliyə verərdin etiket. Fatimə yaz da ora kanalın adını. Arada Bu yaz. etiketləmək Salə lazımdır. yazdım. Bax Hə. burada bir adam işarəsi var. Yox, bu ancaq dəvət etmək üçündür, düzdürmü? Okay. Aha. Diyan, mən burdan bu adam sayısına girim, görüm burdan nə görsənir. Hə, yazı yeri var. Populyar söhbət mesajları, söhbət görüntüləmə seçənəkləri. Ay. Hə, indi burada mən necə yazım? Bilmirəm ki. Onu gərək maraqlanan qızlarla maraqlanaq, ondan sonra Başqa da gələn dəfə bax bu hamısını nədir? Ha, ay, bu şeydir, işıq zad. A, vay, bu nə idi? Bu belə şeylərdir. Tamam, yaxşı. Nədir? Çəkiliş çəkiliş şey etdin sən arxa A, bu pəncərə nə idi? fonu. Amma qəşəngdir. Belə də qəşəngdir. Yaşıl. Hə.